Bakıda baş verən dəhşətli yol qəzası təhlükəsi şəhər kameralarına düşüb. Avtosferas xəbər verir ki, görüntülərdə yükdaşıma qaydalarını pozan VAZ 2107 markalı avtomobilin üzərində standartlara uyğun olmayan baqaj olduğu əks olunub. Dəmir yolunun üzərinə bərkidilmiş taxta parçası ilə düzəldilmiş baqaj yüksək sürət və küləyin təsirindən avtomobilin üstündən uçaraq yaxınlıqda hərəkət edən Prado markalı maşına tərəf gedir. Prado'nun sürücüsü avtomobili mümkün qəzadan yayındırmaq istəyəndə digər hərəkətdə olan Opel markalı avtomobilin sürücüsü çaşbaş qalır. Opelin sürücüsü idarə etməni itirərək Prado'ya çırpılır. Nəticədə Prado aşaraq yoldan kənara düşür. Opel isə yolun ortasında bir neçə dəfə dönərək dəmir ara kəsmələrə dəyib dayanır. Bütün bunların fonunda hadisəyə əsas səbəbkar olan VAZ 2107-nin sürücüsü heç nə olmamış kimi yoluna davam edir.